Ağstafa vətən müharibəsində ermənilərə əsir düşən ancaq əyilməyən Amin Musayevi qürurla qarşıladı. Ailənin sevimli oğlu artıq vətənin də qəhrəman oğludur. Gəlişinə hər kəs sevindi, ancaq anası hər kəsdən çox. Prezidentimiz sağ olsun. Sağ olsun. Bizi kim anaları sevindirdi? İlham Əliyev sağ olsun. Mehriban xanım sağ olsun. Mən onlar konuşurdu. Allah onlara razı olsun. Cənab Prezidentimiz sayəsində hal-hazırda vətənimdəyəm. Ali Baş Komandanımıza böyük minnətdarlığımı, təşəkkürümü bildirirəm. Səhətimlə bağlı həkimlərə çox dərin təşəkkürümü bildirirəm. Burada təzədən əməliyyat elədilər, hər şey yaxşı, normal, hər şey yeri yerindədir. Çox təşəkkür, minnətdarlığımı bildirirəm. Mən vətənimi, dövlətimi, xalqımı sevirəm. Cənab Prezidentimizə canım da qurbandır. Xatırladaq ki, Amin Musayev vətən müharibəsi başlayandan səfərbərlik xidmətinin yerli qurumuna könüllü olaraq müraciət edərək müharibəyə yollanıb. Şuşa ətrafında gedən döyüşlərdə yaralanaraq əsir düşüb. Amin Musayev 2020-ci il dekabrın 14-də 13 vətəndaşımızla birgə erməni əsirliyindən azad edilərək Bakıya gətirilib.